Salam, hər vaxtınız xeyir olsun sevgili tamaşaçılar, xoş gördük sizi. Yenə də şükürlər olsun Allaha ki, biz sizinlə görüşə gəldik. Bu həftədə mən Allahımdan razıyam ki, hər həftə olduğu kimi bu həftədə sizinlə salamlaşıram. Amma əziz tamaşaçılar, keçən həftə mən burada yox idim, daha doğrusu burada idim, Azərbaycanın Dilbər Gürşəsində istirahət mərkəzlərinin birində rahat dincəlirdim və onun üçün də bizim canlı efirimiz olmadı. Amma bugün isə mən sizə yenə də deyirəm, xoş gördük sizi əziz tamaşaçılarımız və mən bugünləri Facebook səhifəsindən və bir çox tamaşaçılarımızın mənə görə narahat olublar. İnsanlarımız mənim üçün çox əziyyət çəkiblər. Mənə görə narahat olan insanların qarşısında baş əyirəm. Deyirəm ki, əzizlərim, əziz tamaşaçılarım, nə yaxşı ki, siz varsınız. Doğrudan da sizin sevginizdir məni yaşadan, sizin sevginizdir məni bu günləri ilhamlandıran və bu cür verilişi aparmağa stimul verən, yardımcı olan. Amma mən onu demək istəyirəm ki, mən buradan çox təəssüflənirəm, onun üçün təəssüflənirəm ki, öz həmkarlarıma təəssüflənirəm ki, mənim başıma gələn hadisə iyunun 12-si Space kanalından çıxanda olub. Yəni, bu verilişdən çıxanda olub, iyunun 12-si. Amma nə oldu ki, 12-si belə haykü qalxmadı, amma bugün bütün internet saytlərində mənim bıçaqlanmağım haqqında məlumat yayılıb. Hansı ki, mən bıçaqlanmamışam və Türkiyədə də olmamışam. Türkiyədə deyək ki, mən gedəndə elmi konferanslara gedirəm. Mən Türkiyədə diskotekalara, barlara getmirəm ki, orada mən bıçaqlanam. Və sizdən xahiş edirəm. Və kim ki bu saytə yerləşdirib, xəbər saytinə yerləşdirib, mənim mətbuat katibim Rəbiyə xanım Zərdabi var. Ondan əlaqə saxlayın. Mənim haqqımda mənim ailə vəkilim var və mənim şərəf və layiqətimi qoruyan vəkillərim var mənim və mən deyərdim ki, kimlər ki mənim imicimə ziyan gətiriblər, o yazar insanları mən məhkəməyə verəcəm və öz şərəf və layiqətimi qorumaq üçün. Və çünki o qərəzli yazılarla mənim imicimə xələl gətirmək istəyiblər. Bəyən mən aş süzənəm, nəyəm məni bıçaqlasınlar hər yeri keçər. Mən 22 il Azərbaycan mədəniyyətinə, Azərbaycan incəsənətinə və Azərbaycan elminə xidmət edəmişəm. Baxın, bu yazan, bu kitablar hamısı mənim kitablarımdır. Zəhmət olmasa bizim rejissorumuzdan xahiş edirəm, bunu göstərin. Yəni, burada 3 dərs vəsaiti var. 3 dərs vəsaiti, 7-8 monografiyalar var. Həmin o jurnalist ki, mənim haqqımda yazıb, gəlsin bu kitabın bircə səhifəsini yazsın bu elmi psixologiya haqqında. Ailənin sosial psixologiyası, ailənin praktik psixologiyası. Mən yalnız və yalnız elmlə məşğulam, mən savadla məşğulam, mən öz verilişlərimlə məşğulam. Amma yetər, yetər ki, bugün başqalarının imicinə xələl gətirməyin. Bugün insanların mənliyinə xələl gətirməyin. Mənim də nəslim var, köküm var, mənim ailəm var, mənim qohumum var, əqrabam var. Bugünləri rayondan, Şirvan şəhərindən hamı mənə zəng vurublar ki, İlham, deyirlər səni bıçaqlayıblar. Mənim, hətta meydimin yanına heç kim fırlana bilməz. Çünki mən mənəm. Mənim qarşımda, mənim qulluğumda, mənim xalqım dayanıb və bu günləri mən bir daha cənab prezidentimizin mənə olan hörmətini gördüm. Bu günləri mən Respublikanın baş prokurorunun mənə olan diqqətini gördüm. Bakı şəhər prokurorunun diqqətini gördüm. Daxili İşlər Nazirinin diqqətini gördüm və bizim Space kanalının rəhbərinin diqqətini gördüm mən özümdə. Bəli, mən bugün xalqımı mənə olan diqqətini gördüm, amma bəsdir, mənim mənliyim, mənim evlatlarım var. Mən keçən ayın 12-si də bu cür stres keçirdim, amma indi də stres keçirdim mən. Bugünkü stresim heç vaxt məni, necə deyim, bilirsiniz, Fəxri xanım, olmaz insanın mənliyi ilə yaraşmaq. Bilirsiniz, nədir? Mənim evlatlarım onsuz da stres keçirdiblər keçən ayın 12-si. Amma bugün də onlar bu stresi yaşadılar. Mən istəmirəm, mən öz ailəmə stres gətirəm. Mənim qohum ağrəbə mənim üçün stres keçirsin. Hansı xəbər saytı ki, bunu yayıb, amma mən şəxsən onu məhkəməyə verəcəm ki, bu xəbəri niyə üçün yayıblar? Burada qərəzli məlumat veriblər. Biz siz danışa da bilmirəm, əsəbləşirəm çox. Əsəbləşməyəm, demək sənin haqqında danışırlarsa, demək sən nəyəsə dəyirsən də. Demək səndə nəsə var da, səndə paxıllıq üçün, səndə rəqabət üçün, səndə nəyəsə gözə görünən bir şey var ki, insanlar ona görə paxıllıq edirlər. İnsanlar bir-birinə çox günahları, çox səhvləri bağışlayırlar. İnsanlar bir-birinə
çox vədləri, çox necə deyim, əhdə peymanı pozmağı çox şey bağışlayır. Bir, sən nəyə bağışlamırlar? İki şey bağışlamırlar. Üzr istəyirəm, mən bu günləri, bax, oturmuşam, verilişin xatirində mən oturmuşam canlı. İnanın ki, mən bu deyək, mənim təzyiqim qalxıb, mənim ürəyim çırpınır. Mənim anam bugün zəng vurub, siz bilirsiniz də, o şəkər xəstəsidir. Onun şəkəri qalxıb. O, bugün o sayta yazan jurnalist mənə necə cavab verəcək sabah? Mənim qarşıma çıxa bilməyəcək o. Çünki mənim anamın şəkəri qalxmasına, mənim anamın vəziyyətinin pisləşməsinə o yazan jurnalistin, çünki qərəzli yazıb bu yazını. O cavab verəcək mənə. İlham, biraz sakitlər. İnsanlar dediyim kimi iki şeyi bir-birinə keçə bilmirlər, həzm eləyə bilmirlər. Kimsə ondan gözəl olanda, kimsə ondan istedadlı olanda. Sənin bugün bu cür qərəzlərə, bu cür şantajlara, bu cür yalanlara məruz qalman, sənin nəyisə dəyməyindən, sənin nəyininsə kiminəsə artıq olmağından xəbər verir. Təəssüf ki, təəssüf ki, onların istədiyi bir şey var, sən əsəbləşəsən, stres yaşayasan, onu qazanırlar. Mən istəyərdim ki, sən buna biraz daha sakit yanaşasan, sən istəyərdim ki, sən o dəyməyən adamlara bu qədər reaksiya verməyəsən. Özünü daha biraz səbirli, özünü daha biraz sakit hiss eləyəsən və ən azı ona görə ki, ən azı onu, səni bu qədər insan istəyən insanlar var, ən azı ona görə. Çox sağ olun, Fəxri xanım. Yəni, bugün mənim özümdən də nə qədər soruşanlar oldu, hətta mən bir-iki mesajı sizə də göstərdim ki, hamı eşidib, hamı narahat olun, mən də hamıya dedim, xeyir. Elə deyil, mən İlhamla danışmışam, axşam televizoruda açıq, İlhamla cibriyədə veriş olacaq. Siz bilirsiniz ki, biz ailəvi yaxındım, mənim 47 yaşım tamam olub, artıq 48-ə keçmişəm. Mənim iki gözəl evladım var, mən gözəl ailə başçısıyım, mən gözəl anaya oğulam, mən şovmen deyiləm, mən necə deyiləm, biznesmen deyiləm, mən bu canımı öz xalqımın, öz dövlətimin yolunda qoymuşam. Mən bugün Azərbaycan dövləti üçün mən canımdan keçirəm. Möhtərəm prezidentimizin yolunda mən canımdan keçirəm. Və bugün çalışdığım bu Space kanalının yolunda və bütün ümumiyyətlə jurnalistlərə mən hörmətim var. Amma mən sadəlöf olmuşam. Kimsə yazıb nəsə mənim haqqımda cavab verməmişəm. Demişəm ki, gecə. Amma bugün cavab verəcəm. Çünki mənim bu günləri ailə vəkilim var. Mənim bugün mətbuat katibim var. Bu günləri onlar hamısına cavab verəcəklər və kimlər ki qərəzli şəkildə yazıblar, onlar öz cəzasına çatacaqlar. Mən bunu söz verirəm. Bu yaxınlarda mən mətbuat konferansı eləyəcəm və orada açıqlamalar verəcəm. Çünki çox açıqlamalarım var, həddindən artıq. Yəni, bugün olmaz, mən elmə xidmət edirəm, mən dövlətimə xidmət edirəm, mən xalqıma xidmət edirəm, mən millətimə xidmət edirəm. Necə deyilər, hamı səni bilirsən ki, sevir və bu günləri səni sevənlərə daha çox qulaq az, nəinki səni sevməyənlər. Sevməyənlər ona görə sevmir ki, səndə nəsə onlardan artıqdır. Çox sağ olun. Qabiliyyət və istedad onlardan artıqdır. Başlayaq, əsəbləşsəm də, tamaşaçılar da, mən üzr istəyirəm tamaşaçılardan. Axşamınız xeyir olsun, əziz tamaşaçılar. Bir daha efir etiqası var. Mən üzr istəyirəm hamınızdan, efir etiqasından biraz kənara çıxdım. Yəni, özüm psixolog ola-ola hamıya yardımcı olmuşam. Amma bu günləri, yenə də yaxşı ki, Fəxriyə xanım da yanımdadır. Bugün Fəxriyə xanım mənə dəstək oldu. Və burdun bütün rejissorlarım, onda səs rejissorlarım, operatorlarımız və hamı mənə dəstək oldu, redaktorlarımız mənə dəstək oldular və səhərdən qulağıma da restorumuz deyir ki, sakitləş, biraz sakitləş, doğrudan da mən sakitləşirəm. Amma nəsə olsa da öz daxilində çəkirəm ki, mən bilirəm ki, məni istəyənlər istəməyənlərdən çoxdur. Daha çoxdur. Daha çoxdur, mən istəyənlərin də qarşısında baş əyirəm və deyirəm ki, öpürəm sizi, bağrıma basıram. Siz hamınız mənim analarımsınız, bacılarımsınız, qardaşlarımsınız, atalarımsınız və bu günləri mənə necə diqqət göstərən və ölkə rəhbərinə və bizim ümumiyyətlə orqan işçilərinə mən çox sağ olun deyirəm, minnətdaram sizə və bu günləri hal-hazırda tamaşaçılarımız narahatlar, onu da deyim ki, deməli, ayın 12-sində Space-dən mən çıxanda mənə hücum olub, bəli, olub, istəyiblər mənə xəsarət göstərsin, xəsarət də yetiriblər, amma şükürlər olsun Allaha, Allaha, amma bu ay deyildi, keçən ayın 12-si olub, bir ay keçib üstündən və onun üçün də, bunun üçün də orqan işçiləri var, bu günləri istintak gedir, necə deyim, canımsə desin, hal-hazırda cinayət işi açılıb, həmin adam üçün və bu günləri mənim ixtiyarım yoxdur ki, o haqda danışam. İnşallah bu yaxınlarda tezlikdə mətbuat konferansı eləyəcəm və kimlərəsə öz münasibətimi bildirəcəm, kimlərəsə mənfi, kimlərəsə müsbət və ədalət öz yeri. Mən bu günləri Azərbaycanın qanunlarının aliliyinə yenə də inanıram, sığınıram,
güvenirəm və tezliklə inşallah möhtərəm prezidentimizə həmən qanunun aliliyi haqqında biz öz minnətdarlığımızı göndərəcəyik. Və onun üçün də əziz tamaşaçılar, kimsə mənimlə, əgər jurnalistlərə deyirəm, əlaqə saxlayırsa, mənimlə yox. Çünki mən telefonu qaldırmıram, heç kimin də zənginə cavab vermirəm. 050-499-99-39 nömrəli telefona zəng vurursunuz. Mənim mətbuat xidmətimin rəhbəri var, Rəbiyə xanım Zərdabi. Çünki Zərdabilər soyadını daşıyır. 2 il Türkiyədə özəl bir yerdə çalışır və bugün də 35 il o Azərbaycan incəsənətinə gözəl insanlar bəxş edib, gözəl elm adamları, ziyalılar bəxş edib və mənim mətbuat katibim hələ belə adam deyil ki, adından istifadə olsun. Yəni, elmli savaddır. 050-499-99-39 nömrəli telefona zəng vurun. Rəbiyə xanım Zərdabi mənim mətbuat katibimdir. Onunla əlaqə saxlayın. Mənim haqqımda olan məlumatı yalnız onunla, yoxsa özünüzdən gələni, ağlınıza gələni orada qeyd eləməyin. Xahiş edirəm. Və salam. Bizim qonağımız Fəxriyə xanım Məmmədovadır. Fəxriyə xanım bizim çox gözəl, hörmətli psixoterapiyyətimizdir və bu günləri mənə gələn zəylər onun haqqında, yəni Fəxriyə xanıma öz minnətdarlığını çox insanlar bildirir. Fəxriyə xanım çox insanları müalicə edib, çox insanlara necə deyim, intihardan qoruyub, çox insanları ailə dağılmağından qoruyub, çox evladı olmayan xanımları boşanmaqdan saxlayıb. Nə bilim, Fəxriyə xanımın saysız hesabsız xidmətləri var. Mən deyərdim ki, Fəxriyə xanım, sizə öz minnətdarlığımızı bildiririk. Verişimizə bu vaxtı gəldiyiniz üçün. Çox sağ olun. Sizi kimi gözəl insan, gözəl həkim, gözəl pedagog, nə bilim, hər bir gözəl ana, gözəl xanım və bu günləri gəlmişsiniz, tamaşaçılarımıza dəstək olursunuz. Çox sağ olun. Sizi də xoş gördük, tamaşaçıları da xoş gördük və isti yay günündə isti-isti salamlar göndəririk yollara. Bugün biraz hali küylü başladıq. Yəqin ki, gerisi daha sakit olar. İnşallah. Ona görə də zəngimiz var. Qəbul edək. Alo. Alo. Bəli. Salam, mələkim. Salam. Hər xeyir olsun. Hər vaxtınız xeyir olsun. Qonağınızı da salamlayıram. İlham əlim sizə salamlayıram. Həmişə seyr edirib, baxırıq. Neçə dəfə zəng vurmaq istəmişəm, düşə bilməmişəm. Bugün şükür düşdüm. Çox sağ olun, xanım. Buyurun. Buyurun. Bilirsiniz, nə narahat edirdim sizi. Elə bil, mən birinci qrup əlil gözdən əliləm də, yəni gözümdə problem var. Ailə qurmuşam, 3 il olardı, 4 ildir. Birinci övladım oldu, yəni anam öhdəliyinə götürdü ki, mən o uşağı mən baxacam. Məsələ, bizim ailə qurmamızda anılar dedilər ki, biz dəstək olacaq da, belə ailəyə dəstək olmaq lazımdır. Birinci uşağım anam saxladı, ikincisi məsələ baxdı, namizəd olanda, azad etmək istərdik ki, buna baxmaq lazımdır da, birinci nələ baxıb. Biz yəni ayrı qalırıq yoldaşımdan, o uşaqda anamla qalır. Hə, yox, qaynanam dedi ki, yox, azad etməyək, mən baxaram, mən boynuna götürdü də bir sözlə. Ki, o uşaq, mən baxacam, gəlib belə, elə çox sözlər verdi. Uşaq dünyaya gəldi, dedi, yox, mən axıra kimi deməmişəm, baxacam. 2 ay ərzində uşağa baxdı, mənə də nə bilim, olmazın, elə bilim, mamam bizim üçün şərait yaratdı, bizim üçün ayrıcə ev qurdu elədi ki, biz yaşayaq da yaşa, onların evində şərait olmadıqlarına görə. Dedi ki, yaxşıdır da, lafı yaxşı, gəlsin, baxsın, qaynınandı, elə bil, sən anandır, gəlib uşağa baxacaq, nənəsidir, üzgəni bıraxmırsan, ana kimi dedi, o da uşağa baxacaq. Güvəndim, elədim, sevindim, nə yaxşı, dünyaya uşaq gəldi, 2 ay baxdı, 2 ay qoydu, getdi ki, mən axıra kimi söz verməmişəm ki, sən uşağa baxacaq, nənqa tutun, başıb, baxın, yanaçı qoydu, getdi. Mən də Allaha qurban olum, həmişə Allahımı inanmışam, həmişə. Allaha güvənin, Allah o insanın ki, arxasında diyanır, o insanın arxasını heç kim yerə vura bilməz. Düzdür. Allahımdan güvəndim, heç nədən adam tapdım buraya, qonşuluqdan bir dənə xanım, elə bir yad mənə qaynınadan da artıq oldu da, yəni yaxın oldu mənə, uşağıma kömək elədi, baxdı. Mən dedim ki, o getdisə, bir də getdi, bir də gəlməsin mənim uşağım yerə, nə evimə, evimə gəlsin, nə desin, onun adı adam yoxdur da, mən həyatımdan çıxsın bir dəfəlik. Necə ki, mən yaxşı, mən onu pisliyə etməmişdim, mən ona gəlin olmuşdum, necə gəlin, amma o uşağı belə yarım yanaçı qoydu, getdi, mənə lazım deyil də, bir də elə insan uşağıma da lazım deyil. Bıraxmıram onu, bir ildən çoxdur ki, yəni, xanım, bir dəqiqə, bəlkə üzr istəyirəm, bir dəqiqə, bir dəqiqə. Amma mən demişəm ki, Ay xanım, bir dəqiqə, bir dəqiqə, bir dəqiqə. Buyurun. Bəlkə qaynananız xəsti idi, bəlkə təzdiqi olub, bəlkə nəsə olub. Xeyr, lap yaxşı da özünü hiss eləyirdi, çox yaxşı. Yox, indi niyə zəng eləmişsiniz, xanım? Ona heç incidən də yox idi, rahatçılıq. Xanım, niyə zəng eləmişsiniz?
Necə? Zənginizin mənası nədir? Yəni, mən nə demək istəyirəm? Bəzi olanlar bilir ki, Ramazan aydı, qaynanadır, bağışda keçib, olan olub, keçən keçib. Həlbəttə ki, bağışlamaq lazımdır, buyurun. Mən nə deyirəm, belə bir vəziyyətdə, mən yaxşı pis idimsə, yaxşı deyil idimsə, uşağın nə günahı, uşaq qoyub getmək, kimə tapışır, məsuliyyət var idi onda. Ona görə qəbul edə bilmirəm onu ki, özünün nası deyil, bir ildə keçib, deyirəm ki, yox da, mən onu qəbul edə bilmirəm. Yəni, İlham, qaynana söz veribsə də, qızım, söz veribsə də. Onu axıra kimi çatdırmayıb da, yarı yaxşı qoyub gedib. Axıra çatdırmaq heç onun borcu da deyildi. Bilirsiniz, ümumiyyətlə, nəyin ki siz bizə qulaq asan və müxtəlif vədlər eşidən bütün tamaşaçılara deyirəm. Bütün hadisələrdə, bütün planlarda, bütün işlərinizə yalnız özünüzə güvənin. İlə iş olsun ki, mən kim adam ona güvənmişdi, uşaq dünyaya getirmədi, o qaxa bilərdi. Mən də sənə deyirəm ki, bundan sonra qurduğun planlarda ancaq öz gücün daxilində... Bundan sonra eləmişəm də. Sən imkan ver, biz danışaq, qızım. Sözünü dedin, indi icazə ver, biz danışaq. Sən yaman gəlin sənə, ha! Öz aramızdır. Heç sən qaynanından da betərsən. Valla, billah, biraz keyfim açıldı. Yəqin ki, İlham, ola bilər. Yəni, biraz belə bilsən, Nətər, bu nə tip qızdır? Sözünü dedisə, canını da verər, sözünü eləyər. Adam onunla şirin dilindən danışarsa, canını da fəda eləyər, malını da fəda eləyər. Amma sən beləsən, qızım, ətrafında hamı helə deyil və helə olmağa borçlu da deyirlər. Sənin qaynanan sənə söz verdisə də, o uşağı saxlamaq borcunda deyildi və onun, necə deyim, məsuliyyətinə, onun borcuna daxil dedi. Ona görə də elə şeylər var ki, bu insanların həyatında bundan da pis şeylər baş verir. Allah bir tər, bəlkə də sənin o qonşudan tapdığın adam, sənin o qonşudan qaynanından daha yaxşı baxacaq uşağına, həyatını, ailəni daha yaxşı, necə deyərlər, şən eləyəcək. Nəinki sənin evdə oturan, uşağına baxan, baxdığına görə əziyyət çəkən, əziyyət çəkdiyini hər dəqiqə deyən, ay canım ağrıdı, ay qocaldım, ay mən uşaq saxlayan deyiləm qaynanana. Amma sən nəyi dəyişsən də, onun sənin yoldaşının anası olduğunu dəyişə bilmərsən. Yoldaşım da heç qəbul eləmir onu, deyir beləliyini. Mən də hər şeydə bağışlayardım. Yoldaşı niyə qəbul eləmir? Bir dəqiqə, bir dəqiqə. Yoldaşı niyə qəbul eləmir? Yoldaşın öz anası, bir dəqiqə, bir dəqiqə, bir dəqiqə, xanım. Ay xanım, bir dəqiqə. Siz dediniz ki, gözdən əlilsiniz də, hə? Yoldaşı. Sizə bir söz deyim. Gözünüz görür sizin ikisi də. Necə? Gözünüz görür ikisi də sizin. Yox, azmaz da, elə bil, uşağa baxacaq qazanı deyil də, yəni ancaq özüm evdə dair edirəm. Bəs yoldaşınızın gözü görür? Necə? Yoldaşınızın gözü görür? O da biri görür, 2,2% demək olar ki, yox da, yəni. Sənə bir söz deyim, mən bacım. Allah insandan nə isə alırsa, nə isə verir. Bəli, bəli. Allah səndən o gözün işığı bir az alıbsa da, sənə analıq hissiyatı verir. Analıq xoşbəxti verir. Kiminsə, kimlərsə bu dəqiqə nə gözdən əlildir? Nə fiziki qüsuru yoxdur. Hər bir şey normaldır. Varı dövləti də başından açır. Amma bugün ana adına həsrətdir. Kimsə onu ana çağırsın. Bugün sən öz balaca evladının qədrin bilirsən, amma sənə dağ boyda ər verən ananın qədrin bilmirsən. Bu düzgün deyil, mənim balam. Mən qədir biləndə ki, mən onu pisliyə deyiləməmişəm. Bir dəqiqə, bir dəqiqə. Yanımda qalıb, göstərməsini göstərmişəm, hörmət eləmişəm, dediyini verilmişəm. Ay xanım, bir dəqiqə. Siz mənə inanırsınız? Bəli, inanmıram. İnanmasaydım, hər halda baxmazdım. Siz mənə öz qardaşınız kimi qəbul edirsiniz? Bəli, bəli. Ay, sağ ol. Mən də sizi öz bacım kimi qəbul edirəm. Çox sağ olun. Və sizə and verirəm bu müqəddəs günə. Bağışlamaq lazımdır. Ananı bağışlayın. O anadır. Sabah sən də ana olacaqsan. Doğrudan da, doğrudan da biz evladlar elə hərdən səhv edirik ki, anaların hərdən elə qəlbinə dəyirik ki, anaların hərdən elə bir... Analarımıza biz çox vaxt elə olur ki, öz ailəmizi də hərdən, birisi, mən danışa bilmirəm. Birisi deyəcədir, İlham müəllim, bugün siz çox kövrəksiniz. Təbiidir ki, qızım, laf qaynanan səhv eləsə belə, nə isə düz eləməsə belə və o səhvləri davam elətsə belə, sən onu bağışlamalısan, sadəcə onunla növbəti münasibətlərində ona arxa çevirmə. Necə deyil, ona arxayın olma. O sənə söz verirsə, bu işi görəcəm, bil ki, yarımçıq qoyacaq. Xasiyyəti budur. O sənə söz versə ki, arxayın ol, mən bu axşam gəlib sənin bu işini görəcəm, ona da arxayın olma. Amma qaynanalıqdan, analıqdan... Amma da bağışlayın, hamı da ona dedi ki, bu elə bir şeydir ki, uşaq söhbətidir. Oyuncaq, oyun oyuncaq deyil, uşaqla oyuncaq eləmə. İndi bunu gəl götürək, ya fiziki olaraq gücü çatmayıb?
Bunu düşünün. Veyahut da ola bilər ki, hər hansı bir psixoloji durumu ilə, yəni qadındır da, ola bilir ki, qaynanalarım sad ən böyük problemi qısqançlıq olur. Qaynanaların ən böyük problemi... Yox, elə bir siz necə? Eman elə söz dərdiydi ki, sən onun bioloji anasın, sən onun dünyaya gətirmişsən, sən onun anasını deyilsən, uşaq mənim uşaq. Bir dəqiqə, qutar, bir dəqiqə, bir dəqiqə dayan. Elə söz dərdiydi ki... Bir dəqiqə dayan, bir dəqiqə, bir dəqiqə. İndi eşidirsən məni... Eşidirsən? Ona kim dedə çıxıb gedəndə də heç olmasa adam deyə çıxıb gedirəm xoş. Eşidirsən məni? Eşidirsən məni? Eşidirsən məni xanım, bir dəqiqə eşidirsən. O sözdən anam halbuki ay xanım, eşidirsən məni? Bir dəqiqə eşidirsən məni? Bir dəqiqə qulaq as. Bir dəqiqə. Bir gün olur, vaxt olur. Onda hələ ölüb yaranmayıb. Bir nəfər öz atası qocalır. Bəli. Atasının hətta 100-dən də yuxarı yaşı olur. Nə bilir, nə qədər yaşı olur, belə rəvayətlə danışırlar. Onda ölüm olmayıb, eşitdiyimə görə. Aparır səbətə qoyur, aparır atasını qoyur bir dağın ətəyinə və o quru çörəklərdən də qoyur yanına, deyir, ay ata, bunu qoydum. İndi Allaha pənah, nə qədər bu quru çörəkdən istədarsan, suda yiyərsən, İndi nə vaxtsa bu çörəyi də qutaracaq, özün də qurda quşa yemək olacaqsan. Və deyir, üzün çevirir, gəlir. İnanın mənə, üzün çevirir, gəlir və oradan bir də görür ki, bir qəhqəhə səsi gəlir. Qayıdır da deyir, ay ata, niyə güldün? Deyir, ay bala, vaxt var idi, mən də öz atamı sərin kimi bax belə gətirdim, qoydum. İndi də mənim başıma, bax bu hadisə gəldi ki, mənim oğlum da gətirdi, məni qoydu. Bax, indi o uşağın, körpənin səsi gəlir. Sən nə bilirsən, oğlandı, qızdı o? Qızdı. Qızdı. İndi Allah qoysa, oğlun da olacaq. Var, oğlan var, anam baxır. Aysa, oğlana anam baxır. Onu sənə bir söz deyim. Sənə bir söz deyim. Onu heç kim səni sığurtalamayıb ki, sənin qarşıya özün kimi gəlin çıxmayacaq. Ay, balam, heç bunu... Prinsip aparmaz, uşağı deyir, yarayancı qoymaz. Sən məni eşitdin? Bəli, eşitdim. Eşitdin, bağışlayırsan... Bağışlayırsan qaynanana. Bağışlamamışsan. Ben bilmirəm də, alınmır o məndə. Nə qədər istəmişəm, alınmır o. İndi sənə bir söz deyim. Sən bir dəfə də mənim xatirimə onu əhv elə. Bağışlayırsan. Özünün və Allahının xatirinə. Hə, özün və Allahın və evlatların xatirinə. Bağışlayırsan. Bağışlayırsa? Nə bilirəm, onu deyə bilmirəm də. Yox, özü... Onu soruşmuşdu ki, mən onu niyə bağış deyə bilmirəm? Özü qoru, qulaq az, özü qoru. Onu mən niyə bağış deyə bilmirəm, yəni? Valla, sənin kimi gəlinim olsa, səni asaram özdə baş aşağı. Yox, bilirsiniz necədir, İlham müəllim? Xırda məişət hadisələrini qlobal beynəlxalq problemlərə qədər qaldıran bir xanımsan. Yox, yox, bu xırda hisslərdən qutar, bu xırda fikirlərdən qutar, bu məişət problemlərini qutar. Sənin qarşıda analıq gözləyir, uşaqlarını tərbiyə gözləyir. Sən bu kinlə, kidurətlə uşaqlarını... Yox, bilirsiniz necədir, Fəxriyyəm, o heç bağışlanmanı da istəmir, o heç laqeyddir də. Prostor, mən özüm özlüyümdə onu bağışlayabilirim. Öz özlüyündə bağışlanmalısın. Xanım, insan ki, öz özlüyündə kimisə bağışlamırsa... Yaxşı, sağ olun, sağ olun, minnətdaram. Amma bu sözü də eşidin, teledəstəyə qoyandan sonra. İnsan ki, öz özlüyündə kimisə bağışlamırsa, o insan öz özünü uçuruma aparır. Əgər o insan ki, öz günahını gəlib boynuna alır və deyir, ay filan kəs, məni əff elə. Laf bağışlamasın, laf bağışlamasın. Laf deməsə belə. Əvvələn, İlham müəllim. O kin insanı paxır deyə, o insanın içini didir. Hər bir emosiya, hər bir hissin özünün enerji daşıyıcısıdır. Müsbət və mənfi enerji daşıyır. Hər bir hadisə. Bugün siz çox böyük mənfi və negativ enerji aldınız. Əgər siz onu içinizdən boşaltmasanız, onu hər hansı bir vasitə ilə, başqa enerji ilə əvəz eləməsəz, bu enerji sabah başqa bir mənfi enerji, başqa bir mənfi... İçimiz mənfi xatirələrin, mənfi hadisələrin kolleksiyasına dolur. O mənfi hadisələr onsuz da bizim içimizdə iki mübarizə gedir. Həyat eşqi ilə ölüm. Hər ikisi, həyat bizdən istədiyini istəyir. Ölüm də bizim istədiyini istəyir. Amma həyatın istədiyinin hamısını verə bilmirik ki, həyatın istədiyi sevincdir, həyatın istədiyi yüksək emosiyalardır, həyatın istədiyi maceralardır. Biz verə bilirik ona, verə bilmirik. Amma ölümə veririk. Neynirik? Sevinç hisslərimizi blok eləyirik. Bizi sevinç gətirən hissləri cəmiyyətin xətrinə, ailənin xətrinə, millətimizin tutaq ki, hansısa bir buraxdığı icazə vermədiyi hər hansı bir şeylər xətrinə sevinç hisslərimizi blok eləyir. Həyat eşqini,
Həyat eşqin orada ona mənfi enerji verir. Ölüm burdan bizi haqlayır. Daim öz istədiyini bizdən almaq istəyir. Bu xırda şey nədir ki, sən onu bağışlaya bilmirsən? Təfiyyə xanım, o insan özü böyüklük odur bağışlamaqdır. Böyüklük səndə qalsın, qızım. Böyüklük, sən onunla dost olma. Sən onunla iqtican bir qəlbdə olma. Amma bağışla. Oldu, telefon bağlantımız da var, qəbul edək. Alo, alo. Alo. Bəli. Axşamınız xeyir İlham bəy. Axşamınız xeyir olsun xanım, buyurun. Sizi də salamlayıram, Fəxriyə xanımı da salamlayıram. Sağ olun, çox sağ olun. Sizi narahat edən Dünya Analar Səsli İctimai Birliyinin sədri Sarı Zəngəzurludur. Aha, buyurun xanım. Deməli, sizin çıxışınızı mən eşitdim, indi baxıram, izləyirəm sizi. Aha. Çox narahat oldum, çox narahat oldum. Siz, mən Dünya Anaları adından sizi dəstəkləyirəm. Və sizə çox sağ ol deyirəm ki, bu marifləndirmə işləri sizdə çox yüzlü gedir, çox gənclərimizə təsir edir. Yəni, sizi gözü götürməyənlər çoxdur. Yadınızda saxlayın ki, siz bizə həmişə nəsiyyət edirsiniz. Amma bu yaxşı insanlara əli çatmayan, şərəfsiz insanlar həmişə sizin kimlərə ləkə yaxmağa çalışırlar. Amma o yapsan deyil. Siz narahat olmayın. Biz sizlərlə fəxr edirik. Sizə kövrəlmək, sizə eləmsiz, şərəfsiz insanlar qarşısında alçalmaq, narahat olmaq, emosiyalara qatılmaq yaraşmır. Çünki biz sizi izləyirik, sizdən nəsiyyət alırıq. Siz bizim ziyalı şəxsiyyətimizsiniz, tanınmış adamsınız. Bütün dünyada sizi tanıyırlar. Biz sizlə fəxr edirik, bütün analarımız. Çox sağ olun. Analarımı sizlə fəxr edirik. Çox sağ olun. Mən alqışlayıram bizim dövlətimizi, bizim prezidentimizi, bizim prokurorluğu, bizim Daxili İşlər Nazirliyimizi, şəhər prokurorluğun, hamısı məni də şəxsən tanıyır. Və mən onların da qarşısında baş əyirəm ki, belə şəxsiyyətli insanlara, ləkə gətirən insanları dərhal nəzarətə götürürlər. Onlar hamısı ədalətə cavab verirlər. Haqqa ədalətə cavab verirlər. Nə İlhama, nə mənə, nə qeyrisinə. Bütün analarla bərabər, sizlə bərabər biz prezidentimizin ətrafındayıq. Və gələcəkdə də, prezident seçkilərində də prezidentimizə səs veririk. Kim nə danışır, kim nə inir, öz istidir. Çox sağ olun, Məyəm Hanım. Sizə də olsun Azərbaycan dövlətinə də, qanunlarımıza da, qanunlar qarşısında da bəşəyirik. Çox sağ olun. Biz daha analar adından təşəkkür edirik. Çox sağ olun. Mən də bütün anaların qarşısında baş əyirəm və hamınıza deyirəm, mənim analarım, bacılarım qarşınızda baş əyirəm. Çox sağ olun ki, mənə bu cür hörmətlə yanaşırsınız və bu cür mənə sevgi göstərirsiniz. And olsun Allaha ki, ömrüm boyu sizin qarşınızda ta ki qocalacam, saçım saqqalım ağaracaq, onda efirə çıxmayacam. Nə qədər ki canımda can var, efirə çıxacam, həməşə də aparıcı öz misiyamı yerinə yetirəcəm. Onda da məsləhət çıxırsınız. İnşallah. Öpürəm sizi, bağrıma basıram bütün analarımızı, bacılarımızı reklamlara ayırırıq. Reklamlardan sonra yenidə görüşəcək, bizi diqqətlə izləyin. Çox maraqlı söhbətimiz olacaq. Reklamlar. Reklamlarımız bitdi, əziz tamaşaçılarımız. Amma bizim rejissorumuz dedi ki, Lənkəranın Nüvədi kəndindən, Nüvədi kəndindən əyləşiblər, bütün kənd bizə baxırlar. Mən sizi öpürəm, bağrıma basıram, deyirəm Allah sizi qorusun, Allah sizləri saxlasın və inşallah tezicə gəlib sizdə ləvəngi plovusu yiyəcəm. İnşallah, Allahın köməyinə. Və diqqət, əziz tamaşaçılarımız, gözünüz aydın olsun, İlhamət klinikası artıq açıldı və sentyabrdan artıq bu klinika öz işinə başlayacaq və xahiş edirəm ki, telefon nömrələrini yazasınız və qəbula yazasınız. Yazılın, açın qulağınızı eşidin. Şəxsən orada oranın rəhbəri, direktoru özüməm. Orada əyləşəcəm və sizləri qəbul edəcəm. Orada bir çox mütəxəssislər, seksopatolog, ginekolog, ondan sonra kardiyolog, bütün həkimlərimiz orada olacaq və sizi psixologlarımız, psixoterapiyevlərimiz, ondan sonra canım sizə desin, fizioterapiyev, hər bir şey orada olacaq və sizin də qulluğunuzda duracaq. Telefon nömrələrini deyirəm 012 409 05 29 012-562-0018 012-562-0019 012-562-0049 Xahiş edirəm, o nömrələr, bax, efirdən görkür, o nömrələri siz diqqətlə oxuyasınız, yazasınız və o nömrələrlə bizə müraciət edəsiniz. Burada nələr olacaq? Yəni, fərdi psixoloji konsultasiya, fərdi və ailəvi psixoterapiya,
Evlilik öncəsi psixoloji konsultasiya, evdə psixoloji yardım, hətta evlərinizə də biz maşından gələcəyik, psixoloji yardım eləyəcəyik. Sonra hamilə qadınlara psixoloji iş, uşaq və yeniyetmələrlə psixoloji iş, idmançılarla psixoloji iş, logoped, fizioterapiya, seksipatolog, ginekolog, biznes treningləri, qrup treningləri, hətta uşaqlarda psixi sağlamlığın bərpası, danışıq tərzinin bərpası, qorxu, fobiyaları, sıxılmalar, ondan sonra özünə qapanmalar və insanlarda olan əhval-ruhiyyənin artması. Yəqin, hətta, ünsiyyət məsələsi. Bəli, bəli, ünsiyyət məsələsi. Hətta evlilikdən qabaq, yəni ailələr ki, zaksa gedirlər, məsələn, nikahdan qabaq, ailə qurmaq istəyənlər, bir ay bizdə ailəlik nə deməkdir? Evlat, valideyn münasibətləri, ailə haqqında bütün proqramlarla tanış olacaqlar və onları biz ailəyə hazırlıq. Hətta onların evladlarının da dünyaya oğlan ya qız gəlməsinə biz kömək edəcəyik və onlara məsləhətlər edəcəyik. Odur ki, qorxmayın, cinsi zəifliyi olanlar, ondan sonra psixoloji problemləri olanlar yalnız və yalnız İlham Med klinikasına müraciət edə bilərlər. Şəxsən mən özüm orada əyləşəcəm bir rəhbər kimi, orada da hamı sizin qulluğunuzda duranacaq. Necə özüm sadə, necə saf olmuşamsa, mənim klinikamda hər bir şeydə elə saf və sadə olacaq, sizin qulluğunuzda olacaq inşallah. Çalışın, zəng vurasın. Alo deyək, alo. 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 Bəli. Belə sənin səsinə. Alo. Bəli. Sənin səsinə 70 yaşdır. Sənin səsinə 70 yaşdır. Təqaüddü nənə qurban. Can, can, mən sizə qurban. Mən. İlham. Ay can. Sənə nənə qurban. Mən bu kanalı bu yaşımda başdan ayağa süzürəm. Can. Əvvəla gözümüz aydın olsun, bu şayə oldu. İkincisi, Vaqif müəllimə mənim canım qurban. Niyə? Niyə? Mənə heç bir şey lazım deyil. Nə vəzifə, nə ustol. Mən pensiyonerəm, təqaüddüyəm. Ona görə Vaqif müəllimə elə bir kollektiv, elə bir işçi yığıb ki, heç birisinin defekti yoxdur. Mən Səhətin Nəzir dedim. Oturup gözləyirdim bugünü. Oğlum, ay, heç vaxt, heç yeri boynuna alma. Sənin o üzündən nur tökülür. Sən cəmaata, xəlqə, yolundan çıxana ağır verirsən, məsləhət verirsən. Sənə heç vaxt zaval olmaz. Allah verən canı heç kim ala bilməz. Odur ki, qurban olun, mən narahat elədim sizi. Məni calayana da minnətdaram. Gülsüm xanıma da minnətdaram. Gənə deyirəm, İspes kanalı, gözünüz aydın olsun. Sağ ol. Mən fəxr edirəm. Dönə-dönə bu kanalla ki, belə bir işçiləri var. Çok mən qoca nənədə bəhrələnirəm. Sağ olun, Lumi nənə. Sağ olun, Lumi nənə. Sağ olun, öpürəm sizin əllərinizdən və sizin kimi analarımızın bir daha yenə də qalxıram və sizin kimi analarımızın qarşısında baş əyirəm. Deyirəm, sağ olun. Allah sizləri qorusun, Allah sizləri bizə görməsin. Mən bu günləri Mülmösüm ağanın ziyarətində idim və bu günləri orada inanın milyonlarla adam mənə yaxınlaşdı və milyonlarla adam məni qucaqladı. Uşaqlar, böyüklər, qadınlar, kişilər hamısı məni öptü, qucaqladı. Ailəmlə ora getmişdim, çünki qurbanlarım var idi, onları kəsirdim. Allah bütün qurbanları qəbul eləsin və bu günləri mən xalqın mənə olan istəyini gördüm, mənim millətin məhəbbətini gördüm. Mənim Facebook səhifəmdə 15 min dostlarım var. Onların mənə yazışmalarını gördüm, onların mənə göz aydınlığını gördüm. Siz onu yadda saxlayın ki, mənim meydimə də heç kim yaxın dura bilməz. Çünki mən heç kimi... Aynam, yaxşı şeydən danış. Sizə bir söz deyim, Fəxriyə xanım. Mən şovmen deyiləm. Mən sizə bir söz deyim. Mən şov biznes sahəsində deyiləm. Mən elə ad saxlamışam. Mənim əlimdə müqəddəs Quran olub. Bir əlimdə müqəddəs Quran, bir əlimdə qələm olub. Və bu günləri mən atasızlara ata olmuşam. Qardaşsızlara qardaş olmuşam. Anasızlara evlad olmuşam. Atasızlara oğul olmuşam. Oğulsızlara, necə deyim, ata olmuşam. Mən bu günləri də onunla fəxr edirəm ki, mən nə gözəl
ailə başçısıyam. Mənim gözəl çok anam gözəl var. Ailəm var. Gözəl ailəm. Anam var, gözəl ailəm var, gözəl balalarım var. Mən xahiş edirəm, mənim imicimə heç kim ziyan gətirməsin. Mən 50 il, artıq 50 yaşım olacaq. 50 il mən bu imicimi qoruyub saxlamışam. Və bu günləri hamı da bilir. Kimlər gəldi, özünü reklam elədi. Ay mən nə bir ekstrasiyası, ay mən falanam, ay mən nə bilim psixoloqam, ay mən nə bilim planam, bas məkanı. Amma mən reklamsız gəlmişəm bu yerə çıxmışam. Mən atasız, əmisiz, dayısız, arxasız, köməksiz. Arxam bir göydə Allah olub, yerdə prezidentim olub, dövlətim olub, xalqım olub. Sizin çörəyinizlə mən gəlib çıxmışam. Bugün mənə əgər kimsə bıçaq uzadırsa, o bıçağı siz xalqa uzadırlar və kimlərəsə uzadırlar. Mən inanıram ki, məni sevən insanlar, məni sevən dövlətim heç vaxt mənə uzanan əli kəsəcək və yerdə qoymayacaq. Mən inanıram ona. Çünki mənim bu günləri elimim, savadım, xalqa mən, bax bu, görün bu kitablar 10-11 dənə kitablardır, monografiyalardır. 70-ə yaxın elmi məqalələrim var. Mən bütün ölkələrdə elmi konferanslarda olmuşam. Xalqıma mədəniyyətə xidmət eləmişəm, incəsənətə xidmət eləmişəm, psixologiya elminə xidmət eləmişəm, psixologiya elmində yazdığım ailə sosiologiya psixologiyası, praktik psixologiya, bu günləri bütün dərs psixologiya kafedralarında dərs vəsaitidir, Təhsil Nazirliyinin qərarı ilə. Mən balaca adam olmamışam və 50 ildə mən özüm özümə hesabat verirəm ki, mən bunu eləmişəm. Və bu gündə mən öz xalqıma bundan da sonra xidmət edəcəm. Və öz kanalıma da bağlıyam. Öz kanalım sağ olsun. Bizim kanalımızın rəhbəri də, bizim kanalımızda işləyən işçilər də, bizim sağlam ailə mühiti var bizim kanalda. Və bu günləri də mən öz kanalıma və dövlətimə, xalqıma arxalanıram, şükür Allaha çalışıram. Və hamının da deyirəm ki, mənim haqqımda şayə yayanlar, İnanın ki, özlərini uçuruma aparırlar. Mən Allah adamıyam. Mənə toxunanlar mütləq bəlaları, başları bəla çəkəcək. Amma məni qoruyan Allahım, xalqım, dövlətim həmişə mənim əhatəmdədirlər. Əgər bir xalq ki, bir dövlət ki, bir dövlət başçısı, bir dövlət orqan işçiləri məni qoruyursa, mənə hörmətlə yanaşırsa, mən bu günləri xalqıma canım da qurbandır, dövlətimə canım da qurbandır. Və bu günləri mənim imicimə kim gətirsə özlərinə ziyan edir. Vəssalam. Alo. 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 Bəli. Axşamın xeyir. Hər vaxtınız xeyir olsun. Hər vaxtınız. Salamlayıram sizi, qonağınızı salamlayıram. Salam, xanım. Xoş gördük. Mənim iki dənə problemim var. Buyurun. Çox əlləşirdim sizi, düşə bilmirdim. İnanın sizə baxırdım, ağlayırdım sizi danışa-danışa. Bir qızımla bağlı, bir özümlə bağlıdır. Biraz möhkəm danışın, zəhmət olmasa sizi aç eşidək də. Bax, qızım, aha. Buradakı qızım 17 yaşı var. Aha. 18 yaşına keçirdi. Heç nədən evdə ağlayır, özünə qapanır. Ay, məni istəmirsiniz, məni əzizləmirsiniz, məni öpmürsünüz. Başı ilə yola getirir, başı ona bir yaş balacıdır, ay, onu istəyirsiniz. Halbuki atası hər şey onun üçün alır. Xanım, bir dəqiqə qoy telefonu təzədən yıxsınlar sizi. Mən eşidə bilmirəm. Bizim səs reşitozumuzdan xahiş edirəm. Nəsə, ola bilsin, telefonda problem var. Bir dənə zəhmət olmasa təzədən qoşun. Alo, biz o birisi telefon bağlantısı qəbul edir bu xanımı təzədən qoşsunlar. Alo. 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 Bəli. Bəli. Bugün ümumiyyətlə deyəsən xəttə problem var. Xəttə problem var. Alo. Zənglər həddindən artıq çoxdur, onun üçün də üst-bəyüz düşür telefonlar. Necə deyim, artıq yüklü də, yüklənir telefonlar. Alo var. Alo. Bəli, xanım, eşidirik. Hər vaxtınız xeyir olsun, xanım. Alo. Bəli. Alo. Nəsə, telefonu xahiş edirəm, alındırın sonra bıraxın da efirə. Yəni biz burada alo deyirik, onlar orada. Eyb yoxdur. Fəxriyə xanım, bilirsiniz nədir, bu günlərin zənglərimiz həddindən artıq çoxdur, indi qoy zənglər düzəsində. Çünki rejissorumuz mənə deyir ki, zənglər olduqca çoxdur. Ölkəmizin daxilində də, ondan sonra həddindən artıq xaricindən də bizə zənglər gəlir bu dəqiqə. Onun üçün də telefon yüklənib, həddindən artıq iki telefonun ikisi də yüklənib. Ona görə də mən deyərdim ki, Fəxriyə xanım, mən sizdən çox rica edirəm, xahiş edirəm, siz bizim klinikamızda hələlik həftənin bir günü, orada insanları qəbul edəsiniz. İnşallah sizinlə danışdıq. Allah qoysa, xəstələrini çoxaldıqca yenə də bir gündə artırarıq. İnşallah. Deyim ki, əziz tamaşaçılar, Fəxriyə xanım da bizim klinikada olacaq. Yəni, orada xəstələri qəbul edəcək. Yəni, bugün Fəxriyə xanımın öz xəstələri harada qəbul edir, ora gedir. Amma bizdə də bir gün olacaq inşallah. Bəli, konsultasiya edəcək. Fəxriyə xanımın da qəbuluna gəlmək istəyənlər bizim klinikaya gələ bilərlər. Və Fəxriyə xanım da özünün mobil nömrəsi 0
50 317 41 95 nömrəli telefona zəng vurun, Fəxriyə xanımla əlaqə saxlayın. Afərin, alo. Əzbərləmişsən. Alo. Alo, axşamınız xeyir olsun. Bəli, axşamınız xeyir olsun xanım, axşamınız xeyir olsun. Buyurun, eşidirik. Fəxriyə xanımı da salamlayıram. Çox sağ olun xanım, buyurun. Buyurun, eşidirik. Mənim biraz həyəcanlıyam, bağışlayın. Həyəcanlanmayın, narahat olmayın. Buyurun. Yoldaşımla bağlıdır problemi. Aha. Yoldaşımın hər bir şeyini əksik eləmirəm. Məsələn, yeməkdir, içməkdir, əynidir, başıdır. Həmişə yerində olur. Amma yoldaşımdan təzə şübhələnmişəm, xəyanət görmüşəm. Xəyanət görmüşsünüz. Bir-iki gündür biraz ailəmizdə söz-söhbət var. İndi sizə bir söz deyim. Neçə ildir ailə qurmuşsunuz? 14 ildir. 14 ildə sizə heç yoldaşınız xəyanət eləyib? Heç hiss eləməmişəm, xeyr. Hiss eləməmişsiniz. İndi təzəlicə hiss eləmişsiniz. Nədən hiss eləmişsiniz? Var bir, iki, üç il var, mesajlar tutmuşam telefonu, amma heç üzə vurmamışam da. Aha. Bəs indi nədən hiss? Heç üzə vurmamışam, amma bu səfər özümə sığışdıra bilmədim. Çünki mən onunla danışanda da mənə yəni xəyanət yoxdur deyir də. İndi siz nədən hiss eləyirsiniz ki, o sizə xəyanət eləyir? Mən o telefonunda mesaj görmüşəm. Anam, mesaj xəyanət deyil ki. Mesaj hamı-hamıya göndərə bilər, qurban olum sizə. Mesaj, bir-birimizə mesaj göndərə bilərik. Mesaj xəyanətdir. Xəyanət odur ki, əgər yoldaşınızı başqa bir xanımla bir yerdə tutursunuzsa, yoldaşınız sizə qarşı laqeyddirsə, soyuqdursa, sizə kişilik eləmirsə, sizə ailə başçılığı eləmirsə, sizi ac qoyursa, yalavac qoyursa, sizi bir xanım kimi qəbul eləmir, sizə soyuq münasibətlər bəsləyir, ondan sonra necə sizə qarşı tamamilə laqeyddirsə və yaxud da gözünüzlə görürsünüzsə, o başqa bir xanımla harasa gedirsə, onda o xəyanətdir. Biraz arada soyuqluq olur, soyuşanda da heç nə demir. Hə, nə olsun, soyuqluq olanda bəyəm xəyanət olur. Adi normal ailələrdə də bu olur, xanım. Hər bir yerdə olur. Gör, Fəxriyə xanım, siz Allah, neçə ilin ailəsiniz? 27-28 ildə güyə ki, həməşə yoldaşınızdan can deyib, can eşitmişsiniz. Xeyr, xeyr, kifayət qədər ciddi problemlərimiz də olub, kifayət qədər necə soyuqluq da olub, kifayət qədər narahatçılıq da olur. Həyat yoldaşı, hətta başqa toya da gedəndə, kiminsə toyuna gedəndə sahnaya gedir, hazırlaşır, ora gedir. Toya çox möhkəm hazırlaşır. Möhkəm hazırlaşır. Ay xanım, sizə bir söz deyim. İndim, hə. Sizdə xəyanət deyil, ürəyinizə, çünki siz o qədər televiziyadan, qəzetdən, orada, burada o qədər xəyanətlər eşidirsiniz, eləmirsiniz, hamısı xəyanətdir. Ola bilər ki, xanımın şübhələri də həqiqətdir və yaxud da həqiqətə yaxındır. Düzdür, xəyanət, düzdür. Yəni, bir əsə xoş gəlir, yaxşı başa düşə bilmirəm sizi. Bilirsiniz necədir, gəlin belə danışaq ki, İlham əlim, hər halda xanım hiss olunur ki, qabiliyyətli, çox abırlı bir xanımdır, durduğu yerdə də bu sözləri deməz. Amma bilirsiniz xanım, əgər bu xəyanət ailənizə doğrudan da problem yaradırsa, aranızda çox böyük uçurumlar, soyuqluqlar yaradırsa və haradasa bunu hiss edirsinizsə, bunun həlli yolu nə küsməkdir, nə böyük problemlər yaratmaqdır, nə dava yaratmaqdır. Sadəcə oturub söhbət eləməkdir, sadəcə oturub araşdırmaqdır və doğrudan da o adam hər hansı bir... Heç kəs qəbahətdən qaça bilmir, İlham. İnsan bəndəsi qəbahətdən qaça bilmir. Əgər o qəbahətini anlayırsa, qəbahətindən qayıtmaq istəyirsə, sizin söhbətiniz onun elədiyinin məsuliyyətini onun gözünün qabağına qoyacaq. O anda sənin həyat yoldaşını mənəviyyatı ilə, onun vicdanı ilə, onun necə deyərlər, o əyləncəsi bir-birinlə döyüşəcək. Görək, hansı qalib gələcək. Əgər doğrudan da o kişinin ki, əyləncəsi qalib gəlir, o kişi evdən getsə yaxşıdır, İlham müəllim. O kişi axıra qədər ailəni daşımayacaq. Amma... Bu 14 ildə indi görüb də, indi öz aramızda, o da hələ bilinmir tam nədir. Eyni zamanda deyirəm, bu kiçik bir əyləncədirsə, bu kiçik bir, necə deyir, ruslar deyir, uvleçeyniyadırsə, hər hansı bir, necə deyim, baş qarışdırmaqdırsa xanım, onun o mesajlara verdiyi izahatı onun sizə verdiyi çərçivədə qəbul edin. Onun belə olmadığını bilsəz belə. Bilsəz ki, o sadəcə özünü doğrultmaq üçün sizə o mesajlara müxtəlif don qeydirirsə, siz o mesajların izahını o verdiyi kimi qəbul edin. Və dalınca da deyin ki, mən elə də bilirdim. Sən belə iş görməsən. Çünki doğrudan da ailə içində xəyanət heç bir kişiyə yaraşmır. Ailə içində xəyanət kişiliyə, atalığa, böyüklüyə yaraşmır. Çünki sizin uşaqlarınıza, sizin qohumlarınıza, sizin ətrafınıza siz həyat yoldaşınız nümunə olmadı. İnsanlar necə tərbiyə alır, İlham müəllim? Düz ol, yaxşı ol, əxlaqlı ol deməklə yox. Qarşında gördüyü və çox istədiyi insanların
həyatına baxaraq, onlardan nümunə götürərək, onlardan örnək olaraq götürür. Ona görə də xanım, çox tələsməyin, özünüzü çox əziyyətə verməyin. Siz yoldaşınızla söhbət eləyin, onun izahatına qulaq asın, onu biraz utandırın, onun vicdanını biraz oyadın. Ondan sonra görə o nəticə necə olacaq? Əgər bunlar kömək eləmərsə, ondan sonra indi uşaqlarınızla, özünüzlə daha böyük başqa vasitələrlə ona təsir eləyərsiniz. Arada uçurum yaratmağa, arada necə deyim, konfliktləri dərinləşdirməyə çalışmayın. Çox sağ olun Fəxriyə xanım, çox sağ olun. Doğrudan da bu belədir. Yəni çalışaq ailələrimizi qoruyaq, çalışaq balalarımızı qoruyaq. Hər bir şeyə xəyanət dolu da geyindirmək düzgün deyil. Yəni insanlar əl-ələ tuturlar, ailədə qadın və kişi addımlayırlar. Onların arxasıca da evladları addımlayır. Bəli, bəli. Çalışaq ki, o zəncir qırılmasın. Bu ailə bir zəncirdir. Hər biri, hər kəs səhv eləyə bilər. Hər kəs səhv eləyə bilər. Amma çalışaq ki, bilirsiniz, o səhvi bir daha qabartmayaq. Əgər baxaq görək ki, doğrudan da bu axırı əvvəl üzə çıxır da. Yox, yəni, təbii ki, bu əri yol, necə deyim, o... 40 gündür də açılır da. Nəsə, bu təbii ki, açılır. Amma xanımdan, nəinki bu xanımdan, bütün xanımlarımızdan xahiş edərdim ki, ailə məsələlərində bu xəyanət kimisə sevgi, sadəcə danışığını, nəyini qabartmasınlar. Sevgi, bilirsiniz, var sevgi ailəyə sevgi, var sevgi anaya sevgi, var sevgi dövlətə sevgi, var vətənə sevgi. Hərəmizdə bir cür məsələdir. Biri də hamısı var. Amma hansısa biri dominantdır, daha bir üstündür. Və deyim sizə ki, İlham müəllim, bugün cavanlarımız da, istəyir yaşlılarımız da, o mənə xəyanət eləməli deyil. Mən belə qadın olmuşam, mən belə ana olmuşam, mən belə olmuşam. Mən sizi inandırım ki, heç o adam özü də istəməzdi bu şeylər olsun. Yəni bir, necə deyərlər? Təbii bir Allah şeytana lənət eləsin. Bəli, şeytana lənət eləsin deyəcək qədər şeytanın var o şeytan adamın qabağına tüklü, buynuzlu, quyruqlu çıxmır ki. Şeytan biz özümüz idi. Bəli, hər kəsin şeytanı bir formada çıxır qabağına. Mənim atamın yaxşı bir misalı var, deyir, üzr istəyirəm, deyir bir kişi axşamüstü kəndə gəlir, evinə gəlir, görür kəndin qıranda çox gözəli, boylu, buxunlu, qaşı qələmlə çəkilmiş, kiprikləri oxlara bənziyən, nə bilim, boyu boyundan, enli kürək, çox göyçək bir oğlan dayanıb. Kişi baxır bunun gözəlliyinə, hayıl-mayıl olur və soruşur ki, ay bala, sən kimsən? Deyir, ay dayı, sən məni tanımarsan, get yolundan. Deyir, yox, ay oğul, mən bu kənddə uşaqdan böyüyə, hamını tanıyıram. Deyir, dayı, hamını tanısan da məni tanımarsan. Deyir ki, axı, dey görüm sən kimsən? Deyir, dayı, vallahi mən şeytanam. Deyir, ay, valla pisim, illa pisim, sən özünə niyə belə qarğış edirsən? Şeytan tühlü olur, quyruqlu olur, buynuzda olur, iyi bəcər olur. Sən bu gözəllikdə insan niyə özünə şeytan deyirsən? Deyir, dayı, mən yaranışdan belə gözəl, belə olmuşam. Amma mənim rəsmim göydən yerə gələndə qələm düşmən əlində olub, mən o cür təsvir eləyib. Mən əslində beləyim və bunun bir məcazi mənası da var ki, lan məllim, hər birimizin şeytanı o düşündüyümüz kimi şeytan cildində gəlmir gözümüzə. Gözəl qız qismində gəlir, pul qismində gəlir, nəfsimizi sınağa çəkmək qismində gəlir, əxlaqımızı sınağa çəkir, sağlamlığımızı sınağa çəkir, dostluğumuzu, yoldaşlığımızı sınağa çəkir. Sadəcə biz o vaxt xoşbəxt oluruq ki, biz şeytanımızı vaxtında və düz tanıyırıq, ondan qaça bilirik. Allah şeytanı bizdən həmişə uzaq eləsin, içimizdəki şeytanı, hər birimizin içində var, amma baxır ki, hansı dondadır. Allah onu uzaq eləsin. O gözəllik donunda, nə donunda olursa olsun, bizdən uzaq eləsin və o arzularla, reklamlarla ayrılaq. Tamaşaçılarımıza deyirəm ki, əziz tamaşaçılarımız bizdən ayrılmayın, qısa bir aradan sonra yalnız və yalnız sevimli kanala, Space-ə etibar edin bizim kanala. Və bizə etibar edin, qısa bir aradan sonra görüşürük. Reklamlar. Əziz tamaşaçılarımız, reklamlarımız bitdi və yenə də sizin nəzərinizə çatdırmaq istəyirəm ki, diqqət, diqqət, diqqət. Əziz tamaşaçılarımız, İlham Med klinikası artıq fəaliyyətə başlayır və açıldı. Və bu klinikanı faydalamaq istəyirsinizsə, bizim klinikaya müraciət edə bilərsiniz. Orada sizi stresdən, depresiyadan, qorxudan, fobiyalardan uzaq olunacaq və uşaqlarda kəkələmə, fiziki sağlamlığın bərpası və diksiyada qüsurlar, ondan sonra
sıxılma, boğulma, özünə qapanmadan uzaqlaşdırmaq üçün və metodlar yalnız və yalnız bizdə olacaq. Orada iqloterapiya, fizioterapiya, manual terapiya, musiqi terapiyası, sizin sağlamlığınız üçün nə varsa təbii yollarla yalnız və yalnız İlhamiyyət Klinikasında, əlbəttə ki, oran direktoru mən özüməm və özüm kimi də ilham alacaqsınız bizim klinikanın xidmətlərindən. Telefon nömrələrimizi orada görürsünüz. Mən də bir daha təkrar edirəm. 012-409-0529, 012-562-0018, 012-562-0019, 012-562-0049 nömrəli telefonla əlaqə saxlaya bilərsiniz. Hətta bizim klinikaya hamilə qadınlar da müraciət edə bilərlər. Hamiləlik dövrünün onlar çox gözəl, yaxşı üsullarla başa çatmasında biz onlara kömək edəcəyik. Ailə quran gənclərimiz bizə müraciət edə bilərlər. Onların biz hətta ailə metodikalarından biz onlara tövsiyələr edəcəyik ki, onlar ailə qursalar, onların evladı olacaq, yoxsa yox və əgər evlatları olacaqsa qız və ya oğlan olacaq və ümumiyyətlə sizin evlatlarınızın sağlamlığını qorumaq istəyirsinizsə, öz fiziki sağlamlığınızı qorumaq istəyirsinizsə, psixoloji durumunuzu daha da inkişaf etdirmək istəyirsinizsə, yaxşı qorumaq istəyirsinizsə, hər bir insana psixoloq lazımdır və bu günləri Azərbaycanda olan çox insanlar, bütün ölkələrdə olan insanlar, bugün maşınların tıxacı, ümumiyyətlə insanların insanlara münasibəti, həddindən psixoloji yardımdır və insanlara psixoloji xidmət göstərir. İlhamiyyət Klinikası daimi sizin qulluğunuzdadır və zəng vurun o telefon nömrələrinə və indidən zəng vurub yazıla bilərsiniz. Bizim qaynar xəttimiz 050-499-99-39 nömrələri məlumat mərkəzidir. Gecə gündüz aktivdir. Çalışın, zəng vurasınız, xidmətlərimizdən bəhrələnin. Alo deyək, alo. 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 Bəli. Axşamınız xeyir. Hər vaxtınız xeyir olsun xanım, buyurun. Sizi Şəmkirdən narahat edirəm, qonağınızı da salamlayıram. Çox sağ olun. Necə aylarda sizə yığmaq istəyirdik, işə bilmirik. Biz mənim bir qardaşım var, onun uşağı Moskvada elədir, anası Rusdur. Onu 3 ayından götürüb mamam saxladı, biz saxladıq. Biz, yəni, köçənək kimi o mamam saxladı da o uşağı. İndi onun 12 yaşı var. Bu xardasa 8-9 yaşından bunda bir vərdişlər var. Elə ara verir, səslər çıxardır, belə quş kimi, interesli səslər çıxardır, əsir, belə başına əsirir, bədər əsirir, işlərini qıtlayır bir-birinə, kimisi deyir, qorxunun sümüyünə gedir. Moskvada belə gəzdiriblər, onun başını kompüterə salıblar, Bakıda, Moskvada, deyiblər, heç nəyə yoxdur bu uşaq, 12 yaşından sonra keçirlər. O da mamam şəkər xəstəsidir. Həm qorxur, o saxlayır. Tək onu heç ana üzü görmüyor. Ananı hərdən bir görüb Rus anasını. O da mamam qorxur ki, bunun üstündə qalar. Sonra deyər ki, məni gətirdilər, xəstələndi. Qorxur da ki, gələcəyindən qorxur ki, buna nəsə olar da elə. Bir mamamın ölümü deyir, odur ki, bu uşaq yaxşı olar. Elə bir o uşağa kömək eləmiş, mənim anama kömək eləmiş, qurban olum. Xanım, bir dəqiqə, bir dəqiqə, üzr istəyirəm, birinci Şəmkirlərə buradan öz salamımızı çatdırırıq. Çox sağ olun. Bu uşaqda anadan olandan belədir, 1 yaşından belədir. 12 yaşından sonra 12 yaş. Yox, haradasa təxminən 6-7, elə bir biz evdən gedəndən sonra biz bacımla mən, onun 4 yaşı var, sonra analıqla doldu evdə. Çünki uşağa çox evdə belə baskı var, belə bunu eləmə, onu eləmə, uşaq elə bir sıxlanmasın, həm nervin midir? O bir psixoloji durum. Psixoloji durumu da depresiya, stres. Yox, İlham müəllim, yox, tək o deyil. Burada həm revmatik xoreya ola bilər, həm xüsusi beyin xəstəlikləri var, sinir xəstəlikləri var. Bədiyilə beynin aparatlara saldırılaması var. Kompüterdən salamat olması onun beyninin tamam o xəstəliyə uyğun olması demək deyil. Beynin qeyri müayinə növləri var ki, onlara baxılmalı. Eyni zamanda burada həm psixoloji durum, həm sarışan hallar, həm ensefalopatiya, hamısı bir yerdə dəqiq olaraq həm burada nevropatoloq baxmalıdır, həm burada endokrinoloq baxmalıdır İlham müəllim, həm burada psixiatr baxmalıdır. Və bu xəstə müayinələrdən keçməlidir hər bir həkimin və hər bir həkimin lazım bildiyi müayinələrdən keçərək. Bəli, onlar birləşərək bir konsiliuma gəlib qoyulmalıdır ki, bu çıxan səslər, vərdişlər, bunlar bəzən hər hansı bir, məsələn, Tourette sindromu var. Tourette sindromunda bu səslər çıxır cürbəcür. Bəli, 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 təbii.
o necə deyirlər, ömür boyu insan, bəli, səslər çıxır, amma kompüter tomoqrafiyası heç nə göstərmir, maqnit rezonansı heç nə göstərmir. Amma həkimin gözü var, xəstəliyin klinikası var, hər şey necə deyirlər, baskıdan olmur, hər şey depressiyadan, burada kifayət qədər orqanika deyirik biz ona, üzvi dəyişiklik var, burada xəstəlik var. Onda belə eləyək də, xanım, siz orada əlaqə saxlayın və o uşağı gətirin Fəxriyə xanımın yanına, Fəxriyə xanım özü baxsın. İlham müəllim, mən uşaq həkimi deyiləm. Yox, indi gətirsinə baxsınlar, baxasınız və yaxud da kiməsə məsləhət görə bilərəm. İndi hal-hazırda mən siz verilişimizdə olduğu üçün mən sizə ancaq, necə deyim, inana bilərəm də. Yəni ki, gətirsinə, baxasınız, onu diaqnoz qoyasınız, nə lazımdır, bəlkə lazım olar, biz psixologluq lazım olarsa, mən də baxaram, siz də baxarsınız, yəni bir qərara gəlib köməklik eləyərik. Arxayın olun, nə lazımdır, köməklik eləyərik. Alo deyək, alo deyək, alo, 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 alınmadı. İlham müəllim, bu tip uşaqlarda bilirsiniz necədir? Bəzi uşaqlar var, valideynlər var. Uşağı döyürlər, uşağı incidirlər, uşağın cürbəcür vərdişləri var. Boynunu çevirir, gözünü qırpır, əllərini tərpədir, hərəkətləri təkrar edir, qapını açır, örtür, hər hansı bir əşyasını düz qoymayanda ağlayır. Sonra əl yumaq, iyrənmək, adicə stəkanı su içəndə bir-birinə vurur, sonra içməlidir. Qaşığı götürür, iyiləyir, boş qabı iyiləyir. Yəni, bunlar hamısı düzgün olmayan vərdişlərdir. Düzdür, bunların bir çoxu insanın həyatı üçün, gələcəyi üçün təhlükə təşkil eləmir. Amma bir çoxu da insanda olan xəstəliklərdən xəbər verir. Valideyn uşağı cəzalandırmaqdandırsa, yaxşı olar ki, onu çəkinmədən psixiatra və nevropatologa göstərsinlər. Ona görə, çünki o uşaqlar sonra böyüyürlər, çox böyük problemlərlə özdəşirlər. Çox sağ olun, verişimizə gəldiyiniz üçün artıq bizim vaxtımız kəndi, bəli. Sizə öz minnətdarlığımızı bildirdik. Gecənin bu aləmində bizə qulaq asan tamaşaçılara da mən öz təşəkkürümü bildirirəm. Tamaşaçılarımız qulaq asır. İnanın ki, bu günləri, mən əziz tamaşaçılarımıza da onu demək istəyirəm ki, bizim Facebook səhifəsində artıq bilirdilər ki, bu günləri siz bizim qonağımız olacaq. O qədər sizə minnətdarlıq bildirirlər, o qədər sizin haqqınızda yaxşı sözlər yazırlar ki, gəl görəsən. Mən elə buradan da demək istəyirəm, yəni mən şəhərdə də olmayanda Facebook səhifəmə yazıram ki, mən şəhərdə deyiləm. Əgər şəhərdəyəmsə, deyirəm burdayam, Azərbaycandayam. Azərbaycandan kənara gedəndə də mənim Facebook səhifəmdə bilinir. Odur ki, mən burada ola ola heç kim deyə bilməsi ki, İlham burada deyil. Fəxriyə xanım, mən sizə öz minnətdarlığımızı bildiririk. Sizə can sağlığı, evladınıza xoş günlər, xoş fəxri, ailənizə mehribançılıq həmişə olduğu kimi və sizə də deyirik ki, Allah bu gözəl şöhrənizi həmişə bu gözəllikdən əskik eləməsin. Çox sağ olun, İlham. Mən də sənə ailənə can sağlığı arzu edirəm, sənə səbir hövsələ arzu edirəm və arzu edirəm ki, sənin də gülüş şöhrənindən əskik olmasın və səni hirsləndirməsinlər, həmişə üzün gülsün. Çox sağ olun, Fəxriyə xanım. Çalışsalar da hirslənmə. Əsəbləşməyəcəm, bundan sonra söz verirəm. Düzdür, bugün əhvalımda tamamilə mən özümdə hiss edirəm ki, mənim artıq təzyiqim yüksəldi, təzyiqim bu dəqiqə özümdə deyiləm. Ancaq ki, çalışacam ki, sizin sözünüzə qulaq asacam və deyəcəm ki, İlham, nə yaxşı ki, sən varsan. Sən varsan ki, bu söz söhbətdə çıxır. Və bugünlər mən öz vətənimə, xalqıma, dövlətimə, sevgimi, bax, bu kitab, bu iki il bundan qabaq çıxıb, Ailənin liderlik zirvəsi, siyasətin sosial psixologiyası. Bu kitab həsr olunub bizim ulu öndərimizə, bu kitab həsr olunub bizim cənab prezidentimizə və bu kitab həsr olunub prezidentimizin xanımı, Mehriban xanım Əliyevaya, millət vəkilimiz və bu günləri onun yaxşılıqları hamısı, bu yalnız dövlətimizə və dövlət başçımıza, ulu öndərimizə həsr olunub. Bu da mənim sevgim, vətənə olan sevgim, xalqıma olan sevgim, dövlətimə olan sevgim. Bir psixoloji yanaşmadır bu siyasətə. Doğrudan da bu kitab Türkiyədə Kültür Bakanlığının dəstəyi ilə çıxıb və bu mənim şəxsən öz dövlətimə hədiyəmdir. Və bu da mən öz sevgimi bu kitabla bildirirəm. Hərə nə iləsə, biri ağac əkməklə, biri yol çəkməklə, biri nə iləsə öz dövlətinə, öz xalqına xidmət edir. Hər kəsin gücü nəyə çatır? Nəsə, qoy biz deməyək ki, dövlət biz üçün nə iləyəm. Özümüz özümüzə sual verək ki, biz dövlətçi nə iləmişik. Bax, bunu hər adam özünə sual versə, daha da yaxşı olar. Əziz tamaşaçılarımız, elə bu arzularla da mən sizlə xudahafizləşmək istəyirəm. Və sonda demək istəyirəm ki, yenə də mən sizə çox sağ olun deyirəm. Mənim Facebook səhifəmdə artıq 15 mindən çox mənim dostlarım var, məni sevənlər var. Mən artıq harada oluramsa olum, hara gedəcəmsə, mən sizə deyəcəm, Facebook səhifəmdə özüm əyləşirəm, sizinlə özüm əlaqə saxlayıram və əgər Bakıdan da, şəhərdən də çıxası da olsam, orada yazıram ki, mənim dostlarım, mən gedirəm dincəlmə, mən gedirəm filan yerə, mən gedirəm. Odur ki, mən bir daha o xəbər saytlarına demək istəyirəm ki, çalışın,
heç kimin qəlbini sındırmayasınız. Çalışın, heç kimin şəxsiyyətini təhqir eləməyəsiniz və mənim imicimə xələl gətirdiyinizə görə həmin o insan, həmin o yazar və mənim hüquqşünasım tərəfindən məhkəməyə veriləcək və məhkəmə qarşısında cavab verəcək. Və çalışacağım ki, mən hər yerdə qalibəm və qalib də olum. Və onun üçün də bu arzularla sizdən xudafizləşmək istəyirəm və deyirəm, bugün bütün oruç tutan bacı və qardaşlarımıza deyirəm, tutduğunuz oruçlar qəbul olsun, etdiyiniz dualar qəbul olsun, qıldığınız namazlar qəbul olsun. Bu gözəl aylarda gözəl arzular arzulayıram sizə. Qoy Allah bizim dövlətimizin bayrağını həmişə ucu eləsin. Qoy bizim Azərbaycanımız, gündən günə çiçəklənən Azərbaycanımızın sorağı indi də dünyanın hər yerindən gəlir. Qoy bütün dünyadan gəlsin. Allah bu günümüzü əski eləməsin. Dövlətimizə, dövlət başçımıza, xalqımıza əminəmanlıq, xoş günlər arzulayıram. Elə bu arzularla da sizlərlə xudafizləşirəm. Deyirəm, sağ olun, sağlıqla qalın. Qoy sizi Allah qorusun. Eşq olsun Azərbaycana, eşq olsun Azərbaycan ailəsinə.